Adər Şərif, sağ deyə. Əli. Sənə söz istəmə əsəbləşməyəsən. Alın, necə əsəbləşirəm, bir gəlsin. Səndən çox xoşum gəlir. Ala, giz-giz danışma. Axı söz verdin, əsəbləşməyəcəksən. Ala, adam kimi danışdın, ana. Bilirsən, oğlum, olmur, Sən oğlan belə alınmır, İkimiz, nə bilim, Bizim gələcəkdə uşaqlarımız ola bilər. Giz-giz danışma, ne? Uşağımız, uşağımız nə qalə? Mənim evim eşiyim var, Mənim sənin boyda oğlum var, Nə olub, dayda? Alın, nə deyirsən, bir adın evlənəyim, evlənəyim. Evlənmir. Alın, demir, sən evlənəyə dətdə onları uşaq götürür. Nə dətdim, ala, nə daysan, ha, nə evlənmir? Alın, demir, sən bir adın mənə evlənəyib burada. Ala, dayla telefonla danışam, eşi kişisən. Ala, sağla, baca oğlum. O telefon, ala, bu müasirlik məni öldürdü də. Sağla, bax, öpəmə, gəl. Sağla, bağışlayın. Şərəfsadə demişdim də. Əlləri qurusun. Min dəfə demişəm sənə davə eləmə. Məkrə qoyublar uşağın sir sifətliyi. Çınbol sənə əsəm! Biliyor musun elədim? Min dəfə demişəm sənə doyurmayacaqsan. Son iki gündə mən başa düşdüm ki, artıq mən sənsiz qala bilmirəm. Biz bir də ayrılsaq, sən mənim soyuq cəsədimi tapa bilərsin. Pox bir yələ, soyuq cəsədimi. Hələ, yədə də lə, təhminə zarıda sən çəkərsən. Hələ, hə, mən çəkim. Düşə şəqələ bambılıq. Sən xiyarsın. Hüseyin! Hə, usta? What is this bundan? Nə? Oşt! Kim gətirib alı bunları, hələ? Nə yetimi də maşın vurdu, öldü də. Qızlar sağ ol. Qanlı, qanlı, mahnı qoy da, mahnı qoy da. Şuna, şuna, şuna. Cındır oldu, lat qapını. Hamı bir dəqiqə mənə baxsın. Məktəbimizə yeni şagird qız gəlib. Buyur, qızım. Qaqaş, bu qız mənli. Ama deyək gələ. Nə gələ, ola? Nə sən deyək, ola, nə sən deyək. Qaqaşdı görüm, köhnə uşaqlardan məhlədə kim qalır? Bir bas bayrala 15 qışıya yatıb, danışıqını sandara. Baxın, sxotka izada da sağralla. Sən belə bir şey elə bilməsən, Sənin dədən o vaxt Bakıda Adnan idi. Tində dalanda xoruz döyüşdürürdün. Həllə mənim xoruzumu döyən olmayıb. Ləqəbim var idi, Xoruz Akif. Ata Rusca bəs necə deyirdilər? Zax deyirlər. Petul Akif. Ay, Bakıda zadda sana hürmət eləyirlər mi? Ay, mən məhliyə girəndə hamı ayağa durur ki, Hüseyin gəlir. Anam, qardaşlarımın keyfi. Ay, dur, nə bəs pantov gəldi, durun. Ay, hələ gözlüyün. Durun, ay, bəs pantov. Mən gözlüyün, nə oldu? Mən kömək edəm, nə olar, atom batırı. Atom batırı? Hə. Ola, batırı batırda nə olsun? Neçə yaş var? 70. Ola, vaxtıdır da qaqaşdı, ağlayıb eləmə günə, gözlüyün yaşını silir günə. İşləyib eləyəcə olsa. Yox. Ola, tembaldi işləmir bilə, artıq rastxotdur, yeri gey. Yatmışdım, ökülü kümə.